Ayta, xoş gəlmisən. Nə yaxşı? Sağ olun, çox sağ olun. Necəsiniz qızlar? Yaxşıyıq. Deyirəm ki, bugün işim az idi. Dedim, gedim qızımın dəmlədiyi çaydan bir stəkan ötürüm. Düzün də Əhməd əmi, çay istədim vermədilər, yoxsa ümumiyyətlə çay yox idi. Yaxşı da, deyirəm ki, qızımın dəmlədiyi çaydan içmək istəyirəm. Ayta, baş üstə, belə mənim gözlərim üstə. Gözün var olsun qızım. Xanım boşdur bura, əyləşmək Bəli, bəli, əyləşin əlbəttə. Ayta, bir dəqiqə. Əhməd əmi, Aycan, niyə gəlmirsən sən canım? dedim də qızım. Çayı bildik də Əhməd əmi, deyirəm niyə gəlmirsən? Bura kişi xeyirlaqları tez-tez gəlir. Bilmirəm, siyahı almamışam hələ. Bəli, bəli. Ayta, bağışlayın. Müştəri gəlib, mən onunla məşğul olmalıyam. Sən çay istəyirdin də, hə? Çay istəyir. Yox, vaxtım yoxdur. Mən gedim sonra gələrəm. Niyə çay içərdin nə qız bunun əllərindən? Bir dənə olar. Yaxşı. Görüşəlim. Deyəsən nəsə ciddi məsələdir. Birbaşa mühafizənin rəisi gəlib.